Hörmətli izləyicilər, gördüyünüz bu gözəl mənzil satışdadır. Əla qiymətə satılır və təmir mükəmməldir. Belə bir giriş hissəsi girişin soluna böyük bir giriş mebeli yığılıb. Sağ tərəfdə isə yerləşir hamam otağı, tam təmirlidir. Yalnız aksesuarlarını yerləşdirmək lazımdır. Aksesuarlarını yerləşdirib dərhal istifadə edə bilərsiniz. Döşəməsi isti döşəmə, həmçinin koridorun da döşəməsi isti döşəmədir. Belə bir koridorumuz var. Mətbəximiz bu hissədə yerləşir. Mətbəx mebeli və texnikası quraşdırılmış vəziyyətdədir. Hərəkət sensoru ilə işləyən mətbəxdə işıqlardan istifadə edilib. Belə bir gözəl mənzildir. Burada yerləşir yataq otağı və eyvan sahəsinə çıxışı var. Eyvanda kombi aparatının yeri və qazın sayğacı nəzərdə tutulub. 85 min manata satılır. Kupçalı mənzildir. 46 kvadrat metr mənzilimizin ümumi sahəsidir. Burada isə geniş qonaq otağı yerləşir. Belə bir qonaq otağı. Hündür mərtəbəli binadır. Birinci mərtəbəsində yerləşir. Hündür birinci mərtəbədir. Yəni yerdən birinci mərtəbə deyil. 46 kvadrat metr 85 min manata satılır. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenidən görüşərik. Hələlik sağ olun.